Baxın ki, biləsiniz. Yenə zaman gəldi çatdı bir insanın uğur hekayəsi ilə tanış olmağa. Elvin Dadaşsoydur yeganənin qəhrəmanı. On ən yaxşıların siyasına isə atlar daxil olub bugün. İzləyək və bilək dünyanın 10 ən gözəl atı hansılardır. Bizi gənc göstərən saç modelləri var və varsa qadın onu mütləq kəşf edəcək, bəzən düzən əmin edir. Dəb isə balaca boy xanımlar üçün hazırlaşıb bu buraxılışımızda. Belə xanımlar necə geyinsin? Həmçinin dizaynda istifadə olunan modern üslub haqqında məlumatlanmaq şansınız olacaq. Beləliklə, başladıq. Hər vaxtınız xeyir olsun, əziz BNV izləyiciləri bizi daimi izləyən və elə bizi yeni qoşulanları da salamlayırıq. Bu dəfə yenə də mən sizi Ulduzla salamlayıram. Baxma, Aytən, çox təəssüf ki, bir balaca nasazdı, amma yenidən qayıdacaq verilişimizə təbii ki. Və mən də əlbəttə ki, ilk öncə salamlamaq istəyirəm bütün tamaşaçılarımızı, hər birisinə gözəl. Xoş gün arzu edirəm və burada olmaq doğrudan da mənim üçün çox xoşdur Tərənə, sənlə bərabər olmaq və artıq biz o sınaq müddətini keçdik. Məncə, bugünkü verilişimiz də çox maraqlı keçəcək və tamaşaçılarımız da razı qalacaqlar. Bir-birinə maraqlı rubrikalarımız var, əziz dostlar. Ona görə heç bir yerə dəyişməyin kanalı izləməyə davam edin. Bugün çox şey öyrənəcəksiniz. Mən sənlə yenidən, biz elə bir-birimizi verilişdə tanıdığımıza görə, elə tanımaq üçün belə bir sual vermək istəyirəm ki, yorulduğum zamanlar olur təbii ki, hər insan kimi. Necə yenilənirsən? Özü bizim işimiz elədir ki, yəni mən belə düşünürəm, biz çox enerji itiririk belə. Mən məsələn enerjim çox gedir, yəni. Ona görə tez-tez yoruluram. Çəkilişlər digər çəkiliş, yəni televiziya sahəsində çalışmaq, digər daha gün ərzində çalışacağın işdən fərqlidir. Sən 3 saat ərzində çəkilişdəsənsə, bütün gün digər işlərdə bütün gün işləsənsə, çəkiliş o 3 saat çəkiliş səni məhv edəcək. Hə. Çünki kənardan bəzən baxıb deyirlər ki, sən nə var, gedirsən 3 saat işləyirsən, vəssalam. İşin çox asandır, amma ondan ibarət də əslində kənardan baxıb hər zaman asan görünür hər bir iş. Amma hə, yoruluram və yorulduğum zaman istirahətim daha çox düz dostlarımla görüşürəm. Onlarla birlikdə mafiya oynayırıq məsələn. Ondan sonra maraqlı oyunlar oynayırıq. Hansısa rayona gedim, təbiət qoynunda istirahət edirəm. Amma olmur, vaxtımız olmur əslində. Təəssüf o da yenə dostlarımla. Təəssüf ki, vaxt olmur. Bu yaxınlarda getmişdik, geri gəlmişkən onda qeyd edeyim. Bu yaxınlarda Qusara getdik. Dağa qalxdıq, oynadıq, gəzdik, orada təbiət qoynunda dincəldik belə. Kamplara getməyi sevirsən? Hə, mən həmişə hər yerə, yəni dostlarımla ancaq, tək belə deyərdim, çox da olmur. Ancaq ya bacımla olaram, ya da mütləq görmək dostlarım. Bax, əgər fiziki olaraq yoruluruqsa, kamplar mənə o qədər də kömək eləmir. Mən mütləq günəş, dəniz, belə olmalıdır ki, mən istirahət eləyəm. Kamplarda daha çox mən yoruluram, amma mənəvi istirahət eləmək istəyirəmsə, bu zaman üst tuturam rayonlara, hansısa bir dağa dırmaşacağım mütləq. Yəni, sənin üçün məsələn yenilənmək budur? Yox, ən çox mənəvi yorulanda mən daha çox yenilənirəm musiqi dinləməklə. Yəni, daha xırda deyirsən də? Görürəm ki, heç nədən həzz almamağa başlayıram və musiqinin vaxtı çatıb deyirəm və bir neçə musiqi dinlədikdən sonra görürəm ki, yenilənmə getdi məndə. Artıq yeniləndin, çox maraqlıdır. Mən məsələn, yatmalıyam, yatıram və yaxud da hər hansı bir film izləyə bilərəm, kitab da oxuya bilərəm, amma yormayan bir kitab olmalıdır, yəni düşündürməyən çox da. Daha sayədə kitablar oxuya bilərəm dincəlmək üçün. Film izləməyi çox sevirəm, məsələn, belə çox sayədə səslənə bilər, simiçka yeyə, mən film izləyərəm və bundan yenilənərəm. Bir çoxlarının istirahət Tək, məsələn, dostlarımla da sevirəm, onu çox qoymurlar tək mənə, çox dostlarım. Gəl keçid alaq ilk rubrikamıza. Uğur mənə rubrikasıdır bu, yeganənin rubrikasıdır. Elvin Dadaşsoydu. Elvin Dadaşsoydu, bəli, bu ad mənə tanışdı. Hardan sənə deyim Tərənə, deməli, bizim gənc layiq verilişimiz var idi. Tamaşaçılarımızda çox sevdiyi verilişlərdən biri idi, mənim aparıcı olduğum. Bax, o verilişin son çəkilişləri idi və mən onlardan birini Elvin Dadaşsoyu dəvət eləmək istəyirdim. Çünki bu verilişə biz uğur qazanmış, istedadlı gəncləri dəvət edirdik. Deməli, Elvinlə danışdıq və təəssüf ki, o əməliyyat olmalı idi səhhəti ilə bağlı və gələ bilmədi verilişə. Və qismət yeganəyəmiş ki, ona yönləndirdim və o bu çəkilişi etdi və mən sadəcə bunu qeyd eləmək istəyirəm ki, doğrudan da Elvin uğur qazanmış insandır, hər şey öz əziyyəti ilə əldə etmiş insandır. Hal-hazırda onu da qeyd edəyim, pandaskulların Azərbaycanda artıq yayılması
sürətli şəkildə davam edir. Hətta Azərbaycanın kənara da düşünürəm ki, bu plan var ki, çıxaracaqlar. Hətta Sumqayıtda başlamışdı təsəvvür ilə və bunun hamısını özü etdi. Və çox ucqal bir kənddə böyüyüb Elvin və 700 bal yığaraq universitetə qəbul olan insan. Demək ki, uğur qazanmaq üçün müəyyən çətin bir yollar keçibdir. Çox çətinliklər keçib və hər şey özü əldə edib. Bir də nüansa toxunmaq istəyirəm ki, biz ondan danışdığımız zaman mən gördüm ki, o çox sadə bir insandır. Çox sadə danışır. Elə bil, yəni bunları eləyən o deyil. Çox mənə maraqlıdır. Bax, fikir verirəm tərəni. Həmişə doğrudan da öz əziyyəti ilə hər hansı bir uğur qazanan, nələrsə əldə edən insanlar çox sadə olurlar. Amma halbuki kimin hesabına, nəyin hesabına nələrsə əldə etmiş insanlar və kobud dildə desək, kobud sözü, belə lori dildə desək, daha çox qudurğan olurlar, belə deyərdim, daha çox yəni sadəlikdən uzaq, hər kəsə yuxarıdan aşağı baxırlar. Bax, mən düşünürəm ki, sadəlik sevgiyə çox yaxın olan bir duyğudur. Bax, deyim ki, elə insanlar var ki, uğur qazanıblar. Elə istər özü qazansın, istər kiminsə hesabına qazansın. Hı-hı. Əgər sadə deyilsə, o sevdiyi müəyyən bir auditoriyanı mütləq itirəcək zamanla. Yəni, bir müddət bəlkə də onu sevənlər var ətrafında, Hı-hı. amma bir müddətdən sonra onu dərk, o sevdiyi insanlar onu dərk etdikdən sonra mütləq uzaqlaşacaq. Bu, sənətçilərə də aiddir, şairlərə də aiddir, bütün peşənin sahiblərinə aiddir əslində. Sevgi qazanmaq istəyirsənsə, mütləq sadə olmalısan. Sadə olmalısan və hər zaman özünü kontrol eləməyə bacarmalısan. Bəzən insanın doğrudan da o kontroldan çıxdığı vaxt olur. Müəyyən uğur qazandığın zaman gözünü bürüyür. Ulduz olur. Aysa ulduz xəstəliyi deyirlər ona. Hər bir sahədə ola bilər. Və insan həmin anlarda doğrudan da ayıq olmalıdır və özünü qorumağı bacarmalıdır. Bunun üçün də hər hansısa bir yoldan istifadə eləmək olar. Tək ki, itirməyək özümüzü həmin anlarda, həmin momentlərdə. Bəli, əgər siz uğur qazanmaq istəyirsinizsə, müəyyən bir bizneslə məşğul olmaq istəyirsinizsə, məhz elə Elvin Dadaşsoyun bu sujetini izləyin. Bunu bizə yeganə hazırlayıb, uğur məni izləyirik, dəyərli izləyicilərimiz. Qapı döyülür, durum açım, bəlkə gələn uğurdur. Yox, əzizim, uğur adətən belə gəlmir. Bu dediyin Məlik Məmmədin nağılında baş verir. Uğurunu yetişdirən baş daşdan daşa dəyər, acı çəkər, təcrübə edər, hələ bu yolda yüzlərlə kəs yıxılıb durar və sonunda niyyətinə çatar. Ya da çatmaz. Hər halda biz çatanların hekayəsini danışırıq. Qulaq müsafir olun, məncə öyrənəcəyimiz çox şey var. Yəqin, hər şeydən çox başının üstündə nə edəcək və necə edəcəyinə qərar verəsi bir beynin olmalıdır. Ya da Əla Həzrət zaman səni yetişdirəcək. Birisinin digərlərindən fərqli olması hansı səbəblərdən keçir? Ümumiyyətlə, buna məhz nə vaxt qane olursam o məqama çatmışam deyə. Həyatda o ilk uğur götürsək, mən bunu indilərə yox, ta uşaqlığıma aparardım. Uşaqlıqda yadımda ki, biz aşıq-aşıq oyunu oynurduq. Qoyun kəslərkən onun ayağından çıxan balaca sümüklərlə oynayırdıq. Və mən hədəf qoymuşdum ki, 100 dənə aşığı udub yığacam. Yadımdadır ki, 100 aşıq yığmışdım. Və çox həvəsli idim ki, 100 dənə aşığım olsun. Və artıq aşıqlarımın sayı 100-ü keçmişdi. Və o qədər o oynamağa həss eləmişdim ki, özümü. Artıq nənəm bezmişdi və bir gün onların hamısını aparıb tullamışdı. İlk uğurum deyərdim ki, o 100 aşığa çatmaq olur. İşdə indi nəzərdə tuturuqsa, 5 il qabaq tamamilə sıfırdan bir təhsil mərkəzini alıb idarə eləyərkən, qurarkən, onda təhsil mərkəzləri şəbəkəsi yaratmaq kimi xəyal var idi. Və mən düşünürəm ki, bu 5 illik vizyon hansı ki, o gözümün qabağında olan xəyal var idi. Və amma düzün desəmi, çox da inanmırdım ki, ona çataram və heç bilmirdim də ki, nə cür çatacaq. Amma baxıram ki, 5 il keçib və sonuçta həmin xəyal gerçəkləşib. Elvin bir vaxtlar həm də ilin ən uğurlu tələbəsi olmuşdu. Barmaqla sayılacaq qədər tələbənin yığdığı balı Qubanın uzaq kəndlərindən gələn bu oğlan test imtihanı zamanı toplaya bilmişdi. 10 il qabaq isə 700 balla institutə daxil olmağım olur. Yəni, universitetə daxil olarkən maksimal balla o da həyatda ən böyük uğurlarından biri sayardım.
700 bal toplayan adam ki, mən elə düşünmürəm. Əksinə mən düşünürəm ki, 700 bal bir bəxtdir yəni. Məsələn, mən imtahanda 5 sualı heç də yəni ki, bilmirdim. Və 5 sualı həqiqətən də atmışdım yəni. Atmışdım yəni ki, və heç inanmırdım da ki, onlar düz çıxsın. Belə təxmin eləmişdim ki, əgər bir sual düz çıxarsa, o 4-ü bunu silir və mən heç nə etmirəm. 2-si düz çıxarsa mənim xeyrimədir. 3-ü düz çıxarsa mən çox qabağa düşdüm. 4-ü 5 olsa ki bu biraz inanılmazdı. Amma elə təsadüf elə gətirdi ki, 5-i də düz oldu. Halbuki mənim sinifimdə məndən daha çox savadlı olan sinif yoldaşlarım var idi. Mən nə qədər qrup yoldaşlarımı tanıyıram ki, yəni ki, müqayisə olunmaz dərəcədə məndən daha başqa cür düşüncələr var idi universitet dövründə. Mən düşünürəm ki, o 700 bal, yuxarı ballar çox belə yaxşı savadın göstəriciliyi deyil də, daha yaxşı disiplinin, bəzən də daha yaxşı əzbərləmənin nəticəsidir. Elvin Dadaşsoy hazırda bir sahibkardır. Kiçik balalara xeyirli olacaq məktəblərə rəhbərlik edir. Üstəlik xanımlarla bağlı proyektləri və konkret işləri də var. Yoldaşımla açdığım bir qadınlarla bağlı bir biznes var. Biz orada gözəlliklə bağlı olan kursları sıfırdan öyrədib yetişdiririk. Ən əsas istiqamətlərindən biri ki, hansı ki, son illərdə artıq bu şablon halına düşüb, sıfırdan biznesin qurulmasına bağlı olan fəaliyyətdir. Bunu ödənişli və ödənişli şəkildə hal-hazırda görməkdəyəm. Ödənişsiz fəaliyyətim il ərzində ən azı 10 dənə universitetdə tələbələrə, böyük auditoriyalara, 50 nəfərli, 100 nəfərli, 200 nəfərli auditoriyalara sıfırdan biznesin qurulmasına bağlı 2 saatdan 4 saatə qədər seminar verməkdir. Çox gözəl nəticələr alırıq. Həmin seminardan sonra əks əlaqədən geri dönənlər olur, onlarla görüşürük. Ödənişsiz tamamilə konsultasiyalar veririk və çox sevindirici haldır ki, o tələbələrin uğurlarını izləyirik. Bir də ödənişli təlimlərimiz var. Beynəlxalq Əmək Təşkilatının öz biznesində başladığında bir proqramı var. O proqram üzrə beynəlxalq sertifikatlı təlimçi statusum var. 3 il qabaq almışam onu və hər ildə 4 qrup olmaqla sıfırdan biznesin qurulması üzrə təlimlər veririk. Yəni gəlmişkən sabah yox bir gün Gəncəyə çıxacağıq. Gəncədə biznesin qurulması üçün 2 günlük səhərdən axşama qədər oteldə təlimlərimiz olacaq. Elə qarşıdakı illərdən, hədəflərdən biri də bunu xaricdə verməkdir. Uğura çatana qədər qəhrəmanımızın xeyli maraqlı əhvalatları olub. Düzdür, uğur bir nəfəsdə söyləyə biləcəyin slogan deyil, amma hər kəsin yəqin ki, uğur gətirən söz və kəlmələri mütləq ki, var. Əslində, formul hər kəs üçün eynidir. Triqonometriyada 70 cür formul olur da, 3 cür, 5 cür formul olur və o oradakı o rəqəmləri dəyişsəniz də, belə yenə nəticələr eyni çıxır. Yəni, bu formulun içindən çıxır. Eyni nə düşünürəm, iş həyatında da belədir, bəzən ailədə də eynidir. Formullar eynidir. Və araşdırsaq ki, kimlər ki, iş həyatında uğurlu olublar, görəcək ki, hamısı sizə eyni şeylər deyəcək. 3 dənə detal var ki, bunları əməl elədikcə siz nə istəyirsiniz də gedib çatırsınız. Bunlardan biri çox önəmlisi odur ki, sən biləsən ki, hara getmək istəyirsən. İçindən olaraq, bütün bədəninlə, bütün varlığınla bilirsən ki, sən bunu istəyirsən və bura doğru gedirsən. Deyəlim ki, məsələn, bu maşını istəyirsən. Və ancaq onu istəyirsən, başqa heç nəyə baxmırsan. Şəhərdə elə bilirsən ki, hamı ondan sürür. Ancaq gözün o şeylər dəyir. Önəmli olan birinci detal budur ki, sən nə istədiyini biləsən. İkinci, bu istədiyin üçün bir şeyləri davamlı eləyəsən. Məsələn, məşqə gedirsən, deyəlim, trenajora gedirsən, idman zalına gedirsən və sən bir gün məşq eləsən, heç bir dəyişiklik görməyəsən. 2 gün məşq eləsən, heç bir dəyişiklik görməyəsən. Bəlkə 10 gün məşq eləsən də heç bir dəyişiklik görməyəsən. Amma 6 ay eləsən, ən azından yavaş-yavaş fit olmağa başlayacaqsan. Daha formada olmağa başlayacaqsan. İkinci detal iradəli olmaq və bir şey davamlı eləməkdir. Yəni, ruhdan düşmədən. Və üçüncü detal, siz dediyiniz kimi, Kaizen texnologiyasıdır ki, daima özünü təkmilləşdirəsən. Özünü təkmilləşdirdiyin halda ətrafındakı olan insanlar da sanki sənin o dalğana düşməyə başlayır. Deyir Fərhadın qolunda dağları dələcək o güc var. Əsas odur, ürəyində bunu etməyə niyyəti olsun. Bax, bu mütləqdir. Niyyətiniz olsun. Daha doğrusu, niyyətiniz uğur olsun.
keçid alırıq 10 ən yaxşı rubrikamıza. 10 ən yaxşı da bu dəfə 10 ən gözəl atdan danışacağıq. Atlar təbii ki, insanların ulduz düşünürəm ki, həm itlər, həm də atlar ən sadiq dostlarıdır. Bəli. Onlar yalnız... Düşünürəm ki, o atların həm sürətli qaçma, həm də yük daşıma xüsusiyyəti var. Bu, onların özünə heç də faydalı deyil. Bu, əslində elə ona görə belə yaranıb ki, insanlara faydalı olsun. Atların ayaqda yatma qabiliyyəti var. Bilirsən mi onu, yoxsa yox? Yox, bilmirdim. Məhz buna səbəb isə onların dizlərinin kilidlənməsidir. Ayaqları kilidlənir və bu zaman ayaq üstə yuxuya gedə bilirlər və yıxılmırlar. Ay, mən bunu ilk dəfə də öyrənirəm və çox maraqlıdır. Ümumiyyətlə, atları çox sevirəm. At sürməyi çox sevirəm. Düzdür, çox da tez-tez vaxtım olmur, gedim sürüm, belə professional şəkildə at sürə bilirəm, deyə bilmərəm. Balacalıqda çox yaxşı bilirdim. Hətta balacalıqda biz tətildə kəndə gedirdik, məsələn. Hətta mən heç yəhərlənməmiş, heç nəsiz at sürərdim, belə saçlarından tutardım onu uşaq olanda. Hə, amma çox sakit at idi bizim atımız və hətta yadıma gəlir ki, onun qarının altından keçirdim mən, heç etmirdi. Sonra o atımızı canavar parçaladı, meşədə, gecə meşədə qaldı və canavar parçaladı. Çox niyə bura gəldim bilmirəm mövzunun bu hissəsini, amma məsələn atlar barədə 10 ən gözəl at mövzusuna toxunsaq, məsələn mənim tanıdığım ərəb atı var. İldiyimə görə çox gözəldir. Məxmər. Ümumiyyətlə, hə, qara rəngdə. Qara rəngi çox sevirəm, heyvanlarda çox sevirəm və qara rəngdə olan atları çox sevirəm. Ərəb atını mən görmüşdüm qara rəngdə və çox gözəl idi. O yadımda qalıb. Safkan yadımdadır ki, o da çox gözəl, həm də yarış atı hesab olunur. Elə bizim Qarabağ atlarını da qeyd eləmək lazımdır ki, dünyaca məşhurdur və bir çox, hətta bir çox yarışlar var ki, orada musiqi ilə hərəkət edirlər, görmüsən yəqin ki. Yox, onu bilmirdim. Hətta rəqs edirlər atlarımız, milli atlarımız. Hətta çox maraqlıdır. Əslində, at yarışlarına o qədər də marağım yoxdur və mən buna biraz atlara yazığım gəlir, belə deyərdim. Bilmirəm niyə. Yetər də həm yük daşıyırlar, həm sürətini qaçırlar, həm də yarışlarda iştirak eləsində. İştirak edirlər və onların üzərində, nə bilim, bəhsə girirlər filan. Nəsə, mən ona görə onu o qədər də sevmirəm, baxmıram, izləmirəm. Və onu qeyd edeyim, bir dənə yadıma gəlir, bir dənə at növü. Qaraçıların atlarıdır, çox belə balacadır və onlar daha çox araba çəkmə xüsusiyyətləri yaxşı olduğuna görə çingənələr onlardan istifadə edirlər. Çox gözəl belə uzun saçları var onların, bir də ayaqlarında belə tüklər var, çox gözəldirlər. Bir də balaca, ən bahalı at növəsində sayılırlar onlar. Bir də balaca atlar var belə, onlara nə deyirlər bilmirəm, növlərinin adını bilmirəm, amma yəqin bildin nədən söhbət gedir, hətta kilolarda filan olur. Çox sevirəm ümumiyyətlə atları. Mən də çox sevirəm atları. Ümumiyyətlə, heyvanları sevməmək mümkün deyil. Əgər siz də atları, bütün heyvanları sevirsiniz və xüsusilə də atları sevirsinizsə, ekrana yaxın əyləşin, 10 ən yaxşı da 10 ən gözəl atdan danışırıq. Atlar dünya tarixinin dönüm nöqtəsi olmuşdu. O qədər dəyərli idilər ki, qadınlardan belə önə keçirdilər. Tarixdə bu qədər dəyərli olan atlar həmişə insana kömək olmuşdu. Torpaq şumlamaqda, harasa getməkdə, hətta savaşlarda belə öndə getmiş, yeri gələndə yemədən, içmədən, uçsuz, bucaqsız yaylalarda, dağlarda, uçurumlarda insana yoldaşlıq etmiş möcüzəli heyvanlardır. Modern texnikanın inkişafı ilə onlara artıq ehtiyac qalmasa da, gözəllik və zövq üçün hələ də bəslənirlər. 10 ən yaxşının bu sayında dünyanın ən gözəl 10 atını görəcəyik. 10-cu yer, Mustang atı. Amerika Birləşmiş Ştatlarının qərbində sahibsiz, özbaşına gəzən çöl atlarıdır. Çox vaxt yaban atı olaraq tanınsa da, ev atlarından alınan yabanlaşmış atdır. 1900-cü illərdə 2 milyona qədər çoxalan bu atlar 2008-ci ildən 33 minə qədər azalmışdır. 9. Şair atı. At dünyasının centilmen nəhəngi olaraq bilinən bu irqin, böyük at və ya ingilis siyahı olaraq bilinən orta əsr çağının nəsildən gəldiyi deyilir. Əvvəllər hərbdə istifadə olunan bu irq sonradan yük daşımada istifadə olunurdu. Rəvayətlərə görə kökləri orta əsr savaş atlarına dayanır. 8. Constrabir. Bugünə qədər İspaniya olaraq bilinən bölgədə
tarixdən əvvəl yaşamış atların soyundan gəldiyinə inanılan konstreyberlər Avropada qeydə alınmış ən köhnə at sirklərindəndir. Zəki, dostcanlı və cana yaxın olduqları üçün sirklərdə də istifadə olunur. 35-40 ilə qədər yaşayan bu atlar leopar ləqəbli at adını alıb. 7. Ərəb atı. Zəkası, sədaqəti və dözümlüyü ilə məşhur olan at cinsidir. Kökləri eramızdan əvvələ qədər uzanır. 6. Çingənə atı. İngiltərə və İrlandiyada qaraçı kişilər və ailələr tərəfindən kəşf edilmişdi. Həm gözəl, həm də baş edilə biləcək bir xarakterə malik olması onu daha çox sevdirir. Az yemək və su ilə verimli bir şəkildə çalışa bilən bir cinsdir. Uzun saçları, gür quyruqları və tüklü ayaqları ilə çox diqqət çəkirlər. 5. Rocky dağları atları. 30-35 il yaşaya bilən çox soyuqqanlı bir irqdir. Bu atlar şokolad qəhvəyisi bədənləri, sarı saç və quyruğu ilə məşhurdur. 4. Trekender atları. Güclü və dözümlü olduqları üçün 1732-ci ildə Prusiya kralı tərəfindən başqa-başqa atların cütləşməsindən yaradılan bir cinsdir. Bu atları yaratmaqda əsas səbəb əskərlərə silah, yemək və başqa cəbhə ehtiyaclarını çatdırılması üçün istifadə etmək idi. Texnologiyanın inkişaf etmədiyi o dönəmlərdə savaşlardakı və günlük həyatdakı ehtiyacları atlar və başqa minik heyvanları ilə həyata keçirildiyi üçün bu atlar yetişdirilmişdi. 3. Perseron atı. Şimali Fransanın Persa bölgəsindən köklərini alan bu irq Amerika Birləşmiş Ştatları və Kanadada olduqca məşhurdur. 2. Ahal təkə. Bir türkmən atıdır. Alimlər bu atların insanlar tərəfindən 3000 il əvvəl ilk əhilləşdirilmiş at olduğunu deyirlər. Ahal təkənin adı Manas və Dədə Qorqud kimi türk dastanlarında keçir. Türkmənistanın Ahal vilayətində yaşayan təkə türkmənlərindən gəlməkdədir. 1. Firiz Şahin atı. Avropanın şimal-qərbində olan Hollandiya krallığının 12 vilayətində olan Frinlanddan çıxmışdı. Frinland, miladdan öncə 500-cü illərə dayanan qədim ölkədir. Buradakı insanlar öz qazancılarını ticarət, dənizçilik, əkinçilik və at yetişdirməklə əldə edirlər. Növbəti rubrikamız desertdir və nəhayət ki, desert rubrikasında mən də biraz çox danışa biləcəm. Çünki bugünkü mövzumuz pis qoxu yaradan yeməklər qidalardandır təyinə. Deməli, bir dostum var, idmanla məşğuldur və hər zaman sağlam qidalanır falan. Bir dəfə belə bir söz dedi mənə, dedi ki, mən kebab yiyəndə mənim tərimdən pis qoxu gəlir. Ona görə mən buna fikir vermişəm. O çünki çox qidalanır sağlam qida ilə. Və necəsə olub kebab yeyəndə artıq bunu hiss edib. Aha. Çox maraqlı gəldi mənə. Ondan sonra mən araşdırdım. Sənə doğrudan da bizim yediyimiz qidalar bizim tərimizin qoxusuna, ümumiyyətlə bədən qoxumuza təsir edirmiş. Yəni qoxu ən çox tərlə gəlir. Ona görə ən çox da təsəvvür edən. Bax, mən bunu bilmirdim. Çox gündəlik yediyimiz bir qidadan doğrudan da tərimizin qoxusu pis olur. Təsəvvür elə hansıdır? Pomidor. Yediyimiz pomidor, hə, deyirlər ki, onun saplaqları səndimə tər qoxusuna yaxın bir qoxudadır və pomidor doğrudan da tərimizin qoxusunun pisləşməsinə səbəb olur. Amma necə mən pomidor həm çox sevdiyim qidadır, həm də xərçəngin hüceyrələrini məhv eləyir. Amma mən o saplaqların ətrini çox bəyənirəm. Amma necə əslində hansısa bir maddələr var ki, həmin maddələr məsələn o qoxunu yaratmağa səbəb olur və kebab demişdi dostum, düz demişdi. Çünki qırmızı ət də onun tərkibində olan maddələr, minerallar demək ki, təsir edilmiş tərin qoxusuna, çünki çətin Bir də özü qıda. Pis qoxu verən qidalar var ki, bu soğan sarımsaq məşhurdur, hər kəs Aha. bilir. Bir də bilsən nə var, yeni kəşf eləmişəm onu. Mən çox sevirəm kələm və turp yeməyi və mən artıq bunu təcrübə ilə vermişəm. Turp da yeyəndə insan həqiqətən ağzı pis qoxur.
bunu nəzərə alın dostlar, mühüm bir tədbirə falan gedəcəksinizsə, heç bir zaman turp yemeyin. Çünki insan ağzından qoxu gəlir. Sarımsaq soğan qədər turp da insanın ağzından qoxu gəlir. Həmçinin tərə də təsir edilmiş turp. Yəni, çox sevdiyimiz turp. Bir də, çox yayın doludur mövzuda. Demək, qırmızı əti dedik, nə qaldı? Pis qoxu yaradan qırmızı ət qidalanmaya görədir. Bir də çox, məsələn, köp yaradan, qaz yaradan, paxlalı bitkilər var, hansı ki, lobyadır falan, bunlar, yəni, noxuddur falan, onlar da tərin qoxusunun pisləşməsinə səbəb olurmuş. Görürsünüz, dəyərli izləyicilərimiz, necə faydalı qidalar, amma pis qoxu yaranmağa səbəb olur. Demək ki, müəyyən zaman çərçivəsində yemək lazımdır. Əgər siz bədəninizdən gözəl qoxular gəlsin istəyirsinizsə, belə qidaları özəl günlərinizdə yemeyin deyirik. Ona görə də keçid alırıq desert rubrikasına. Bədəndən gələn pis tər qoxularını aradan qaldırmaq üçün bəzən gigiyena qaydalarını yerinə yetirmək kifayət etmir. Sən demə, bunu aradan qaldırmaq üçün yediyimiz məhsullara da diqqət etməliyik. Çünki pis qoxular birbaşa yediklərimizlə sıx əlaqəlidir. Çoxları hesab edir ki, bədəndən gələn pis qoxunun səbəbi tərdir. Lakin bizim rasionda olan yeyinti məhsullarının tərkibindəki kimyəvi birləşmələr, mikroorqanizmlər və çirk bədənin qoxusuna təsir edir. Tərin 98-99%-ni adi su təşkil edir və bu səbəbdən normada tərin heç bir spesifik qoxusu yoxdur. Lakin bəzi ərzaq məhsullarının su ilə birləşməsi və ya insan bədənində yaşayan bakteriyaların çoxalması nəticəsində təriyi kəskinləşir. Bu proses adətən metabolizm proseslərinin pozulması, hormonal problemlərinin, həm də bəzi xəstəliklərin müalicəsində istifadə edilən dərmanların nəticəsində baş verir. Kimyəvi maddələr orqanizmdə artıq turşuluq dərəcəsi doğurur. pH səviyyəsinin disbalansına gətirib çıxarır. Buna görə də orqanizm üçün bütün zəhərli elementləri xaric etmək çətinləşir və bu səbəbdən də pis iy yaranır. Bundan əlavə, qida məhsullarının bəzilərinin tərkibində olan aktiv uçucu maddələr ya tər, ya da nəfəs vasitəsilə çıxarılır. Siyahıda ilk qida sarımsağdır. Sarımsağın kəskin qoxusu olduğu üçün bəzi insanlar ondan istifadə etməməyə üstünlük verirlər. Axı sarımsaq istifadəsindən sonra ağızdan bir neçə saat ərzində pis qoxu gələcək. Bununla yanaşı sarımsağda olan uçucu kükürd birləşmələri tər iyinə də təsir edir. Bu maddə qan və həzm prosesi nəticəsində sorulur. Sonda isə xoşa gəlməz təri əmələ gəlir. İşlənmiş şəkər. Çeynəmə, rezin və bütün növ işlənmiş şəkər məhsulları orqanizmin turşuluq səviyyəsini pozur, temperaturu dəyişir və pis qoxu doğurur. Yadınızda saxlayın ki, bakteriyalar şəkərlə qidalanır. Onların hədsiz artması səbəbindən fermentasiya prosesləri sürətlənir və qoxu kəskinləşir. Ədviyyat. Keyri və zirə kimi ədviyyatlar bir qayda olaraq həm dəridə, həm də ağızda xoşa gəlməz qoxular doğurur. Çünki onların həzm prosesində kükürdlü qazlar ayrılır. Daha sonra isə dəri məsamələri vasitəsilə çıxır. Onların böyük hissəsi düzgün həzm olunur. Lakin bəziləri qan dövranında qalır və bir müddət sonra tərə qarışaraq dəridən xaric olur. Bitki yağı. Bitki yağları əsasən fast food sənayesində istifadə olunur. Onlar nəinki artıq çəkiyə əsas səbəb olur, həm də xoşa gəlməz qoxuların yaranmasına təsir edir. Bu yağ, həzm sisteminin fəaliyyətinə mani olaraq, bağırsaqlardakı digər maddələrlə zərərli kombinasiyalar təşkil edir. Kalbasa məmulatları, paşet, kalbasa, sosiska və bişməmiş ət məhsullarının bütün növləri mədədə turşuluğu artırır və qazlar doğurur. Onlar həzm prosesini yavaşladır, tərkibindəki yağ və kimyəvi maddələr isə toksinləri çıxarmağa kömək edən metabolik funksiyaları dəyişirlər. Qırmızı ət. Qırmızı ətdə olan zülallar bağırsaqlarda çətin həzm olunur. Buna görə orada bir neçə gün ərzində ləngiyirlər. Odur ki, onların bağırsaqlarda çürüməsi bədənin pis qoxuması riskini yüksəldir.
Həftədə 2 dəfə qırmızı ət yeyən insanlar hər gün ət yeyənlərlə müqayisədə daha az tərləyir. Dolayısıyla birincilərin bədənindən daha az qoxu gəlir. Bundan başqa, ətin sayını azaltmaqla siz qarın köpü və qəbizlik meteorizmin qarşısını ala bilərsiniz. Mərəçüyüd və yaxud qulançar. Baxmayaraq ki, bu çox faydalı məhsuldur, xoşa gəlməz qoxu və sidikdə turşuluq yarada bilər. Bu effekt bəzi insanlarda genetik fərqlərə uyğun olaraq özünü bu və ya digər dərəcədə göstərir. Spirtli içkilər. Həddindən artıq miqdarda spirtli içkilər içən insanlar daha xoşa gəlməz dəri və nəfəs qoxusu ilə fərqlənir. Orqanizm alkoqollu içkini toksin kimi qəbul edir. Onun xaric olunmasına görə qaraciyər cavab verir. Spirtli içkilər 90% maye və uksus turşusuna transformasiya olunur. Toksin olmayan maddə maye və duzlarla birlikdə vücuddan çıxarılır. 10% isə qan dövranında qalır həm dəridə, həm də nəfəsdə pis qoxu doğurur. Soğan. Bakteriyalar soğanda olan kükürt tərkibli və uçucu maddələr meydana gətirən amin turşularını parçalayır. Bu kükürt birləşmələri qana düşür, ağız, mədə, bağırsaq və qaraciyərə çatır. Onlar həmçinin ağciyər alveolasına daxil olur və böyük miqdarda yığılmışsa, nəfəs aldıqda güclü qoxuya səbəb olur. Yekun olaraq qeyd edək ki, yaxşı gigiyenaya baxmayaraq ağız boşluğunda və bədəndən xoşa gəlməz qoxular duyursunuzsa, çox güman ki, bunun səbəbi bəzi ərzaq məhsullarında gizlənir. Ona görə də nə yediyinizə diqqət verin. Keçid alırıq bəzən düzən rubrikasına. Bəzən düzən rubrikasını özüm hazırlayıram və xanımları düşündürən, maraqlandıran mövzulara müraciət edirəm deyim. Bu dəfə Ulduz xanımların gənc göstərən saç rəngləri və saç modellərindən danışmışam. Bəzən düzəndə. Əslində ziddiyyətli mövzudur. Çox ziddiyyətli. Kimi deyə bilər ki, məsələn, açıq rəng yaşlı göstərir. Kimi də deyə bilər ki, gənc göstərir. Bax, burada bir çox səbəblər var. Dəri rəngi, üz cizgiləri, sifət quruluşu. Yəni, bunlar hamısı təsir edir əslində saç rənginə və saç modelinə. Elə saçımızı kəstirərkən də fikir verməliyik. Üz cizgilərimizə bizə hansı yaraşır, hansı yox. Hətta bəzən ola bilər ki, üz cizgiləri sənə icazə verir ki, saçını tutaq ki, qısa kəstirəsən, amma hətta sənə yaraşmaya bilər. Yəni ki, bu fərdidir, sən qeyd elədiyin kimi dəyişir hər insana görə. Sınamadan bilmirsən yəni. Sınamadan bilmirsən, mütləq bir dəfə də olsun sınamaq lazımdır. Əgər kimsə qısa saçları sevirsə, mən məsəl üçün qısa saç, hərdən yoruluram uzun saçdan, qısaltmaq istəyirəm və qısaltmışam da çox uzun saçlarımı, amma çox tez yorulurum qısa saçdan. Qısa saçdan yorulursan. Amma mən qısa saçı kəstirəndən sonra özümü tapdım sənə çox yaraşır. Çox sağ ol. Mən əvvəl deyirdim uzun olsun, uzun olsun. Uzanmırdı saçlarım. Sonra bir gün kəstirdim. Kəstirəndən sonra hər kəs bəyəndi, özüm bəyəndim. Rahat hiss elədim. İndi o qədər tez uzanırlar, amma mən yenə onları kəsirəm. Dünyanın işi tərsindədir həmişə anam deyər. Deməli bu yaxınlarda deyim bir neçə ay əvvələ qədər mən saçımı bir yoxsa 2 aylıq balyaj elətdirdim. Yəni sarı rəng atmışdım saçıma. Bilməm sən görmüşdün yoxsa görmüşdüm, yox. Görmüşdüm. O da yaraşırdı sənə əslində. O saç mənim yaşımı çox göstərdi. Yəni. Bax, görürsən, bəzi rənglər var ki, doğrudan da xüsusilə gənc görünmək üçün əslində qəhvəyi rənglərə üz tutmağı deyirlər mütəxəssislər. Çünki qəhvəyi rənglər dəridəki olan qüsurları üzə çıxarmır. Tünd qara rəng dəridəki qüsurları üzə çıxarır və yaşı müəyyən 35 yaşı, 40 yaşı keçən xanımlara məsləhət görürlər ki, saçı tamamilə qara rəngə boyamasınlar. Əslində mən sarıdan keçəndə geri qayıtdım, artıq istəyirdim ki, qara olsun saçım, tünd qara etmək istəyirdim. Kamran usta heç bir şəkildə icazə vermədi mənə, dedi ki, yalvardı hətta ki, olmaz etməyəcəm, çox pis görsənəcək və öz saçımın öz rənginə boyadıq, bu kaştan sayılır. Şabalıdır. Hə, şabalıdır rəng və belə sevinirəm nə yaxşı ki, etməmişəm, onda dəli vaxtıma düşmüşdü, fikirləşirdim ki, hə, qara, qapqara eləyim, tamamilə dəyişim, yaxşı ki, etmədim, bəzən ustaların sözünə qulaq asmaq lazımdır. Amma məsələn, mən bu mövzunu araşdırarkən, onu orada gördüm, yenə deyirəm ki, açıq rəngdə saçlar daha gənc göstərilmiş.
məsələn, mən düşünürəm ki, mən heç vaxt bir də açıq rəng etməyəcəm saçımı. Yəni, düşünürəm, bilmirəm nə olacaq gələcəkdə, amma etməyəcəm, çünki mənim yaşımı çox göstərir. Məncə, bu saç doğrudan da mənim saçımdır və həmişə belə davam edəcəm. Əslində, gümüşü, boz rənglər var ki, onlar əslində yaşlı göstərir açıq rəng olmasına baxmayaraq. Hətta sarının belə növləri var, bu da dəri rənginə görə dəyişir. Elə insan var ki, tünd sarı onu gənc göstərə bilər, eləsi də var əksinə. Yəni, bu bir də saç düzümlərinə görə, məsələn, deyirlər ki, əgər məsələn, gənc göstərmək istəyirsənsə, saçın uzun olmalıdır. Yəni, qısa saçlar daha insanın yaşını çox göstərir. Qayda olaraq belədir bəli. Təbii ki, istisnalar var. Bunu artıq özünüz kəşf eləyəcəksiniz, dəyərli izləyicilərimiz. Keçid alırıq bəzəndi zənə. Xanımlar gənc görünmək üçün estetik cərrahiyyədən, müxtəlif kremlərdən və bunlar kimi bir çox üsullardan istifadə edə bilər. Lakin qadınların vitrini hesab olunan saçlar gənc görünməyin ən önəmli rəmzidir desək yanılmarıq. Bugün sizə hansı saç rənglərinin yaşlı, hansının isə daha gənc göstərdiyi haqqında məlumatlandıracağım. Müəyyən bir yaşdan sonra xanımlar hansı saç rənginin onu gənc göstərdiyini tapmaqda çətinlik çəkir. Eyni zamanda saçın əvvəlki həcmini və keyfiyyətini itirməsi bu işi daha da gəlizləşdirir. Bu halda düzgün seçilmiş saç rəngi ilə 5-6 yaş cavan görünmək öz əlinizdədir. İlk olaraq torpaq rənglərini seçməyiniz tövsiyə olunur. Torpaq rəngləri təbii və isti rənglərdir. Seçiminizi qəhvəyi rəngin üzərində etmişsinizsə, orta tonlara üstünlük verin. Təbii saç rənginizə yaxın olması və dəri rənginizlə ziddiyyət təşkil etməməsi də çox önəmlidir. Xoş görünmək üçün saç rənginizdən 1-2 ton daha açıq rənglərə müraciət edə bilərsiniz. Şokolad, tünd bal və açıq qəhvəyi kölgələrlə saçınızı daha həcmli göstərməyə nail olarsınız. Həmçinin qızılı tonlara da yer verə bilərsiniz, amma qətiyyən parlaq olmamalıdır. Qızılı tonlara üstünlük verirsinizsə, kölgələr daha tünd ya da seçdiyiniz rəngə yaxın tonlarda olmalıdır. Qızıla çalan qəhvəyi uğurlu rəng ola bilər. Əgər sarışınsınızsa, qızıl sarısını sınaqdan keçirə bilərsiniz. Kölgələri təbii saç rənginizdə 1-2 ton açıq rənglərdən istifadə edə bilərsiniz. Sap sarı saçlardan isə uzaq durun. Açıq sarı kölgələr də saç uclarında çox gözəl görünür. Mütəxəssislər daha gənc görünmək istəyən orta yaşlı xanımlara kül və qara saç rənglərindən uzaq durmağı tövsiyə edir. Kül rəngləri soyuq dediyimiz rəng qrupuna daxil olduğu üçün xanımları solğun göstərir. Orta yaş xanımlara tövsiyə edilmir, lakin daha irəli yaşlarda saçlarını kül rənglərinə boyaya bilərlər. Qara saç rəngi də orta yaş xanımlara tövsiyə edilmir. Üzdəki qüsurları, qırışları daha da aydın göstərir. Orta yaşlı xanımlarda qara saç rəngi biraz süni görünür. Əziz xanımlar, saç rəngi seçərkən təbii saç rəngini, gözlərin rəngini də nəzərə alın. Dəbdən asılı olmayaraq sizə yaraşanı seçin. Növbəti bəzən düzəndə görüşənə dək. Rubrikamız dəb rubrikasıdır və bu dəfə balaca boy xanımlar üçün geyim məsləhətlərindən, hansı geyimlərin daha məsləhətli olduğundan danışacağıq. Mən orta boylu bir xanım olaraq, mənə də çox maraqlı gəldi tənə və istəyirəm ki, boyun nə qədərdir? 1.65 kimi. 1.65, hətta mən fikirləşirdim ki, sən məndən daha hündürsən, çünki mən 1.68-əm. Bilmirəm, nəsə həmişə elə bilmişəm ki, sən məndən hündürsən. Hətta bugün geyim seçərkən məsələn fikirləşdim ki, necə edim ki, tənindən daha qısa görsəməyim. Nədə belə bir kompleksin olub nə vaxtsa ki, daha boyun, olduğum boyundan daha hündür olasın. Kompleks olaraq yox, amma mən düşünmüşəm ki, boyum nə qədər hündür olsa, o qədər yaşlı olar. Elə boyu hündür olan insanları da çox bəyənirəm.
baxmayaraq ki bizdə xanımlar biraz yəni bizim statistikaya görə biz orta boylu sayılırıq. Məsələn mənim bacımın boyu 1.75-dir. Bacım yəni kifayət qədər yaxşıdır. Yaxşıdır və çox vaxtı bu ona avantaj gətirir. Amma yenə də mən bəlkə nə vaxtsa istəmişəm bir neçə dəfə, amma çox da boyundan narazı olan biri deyiləm. Hətta bizdən belə daha aşağı boy olan xanımlar var ki, bax onlar geyimdə, məsəl üçün biz yəqin ki geyimdə problem yaşamırıq. Geyinəndə daha bəlkə ən sonuncu olaraq düşünərik ki, boyum biraz uzun görünsün. Boyumuz uzun görünsün. Kifayətdir bir dik taban ayaqqabı geyinməyimiz ki, istədiyimiz boya çataq. Amma elə xanımlar var ki, əziyyət çəkirlər. Doğrudan da dik tabanın ən hündürünü seçirlər. Amma geyimə də diqqət eləməlidirlər. Bax, dəbdə Aytən bu belə xanımlara yardımcı olacaq ki, var mı yəni bildiyin məlumatlar? Mən bildiyim məlumat odur ki, şalvarı uzun seçməlidir həmin xanımlar. Əslində şalvarı uzun seçmək nədir? Məsələn, əgər İspanyol paça deyirlər ona, bax belədirsə, hə o uzun göstərir boyu. Amma daha çox qısa dar şalvarlar və balağı daha qısa olan seçməlidir və beli uzun olan. Beli hündür olan və balağı qısa olanlar daha boyu hündür göstərir. Və əgər belə xanımlar ayaqqabı seçərkən biləkdən bağlanan ayaqqabıları bəyənirlərsə, bu zamanda diqqətli olmalıdırlar ki, ayağı kəsir və əgər bəyənirlərsə, geyinmək istəyirlərsə, bu zaman ayaqqabının rənginin dəri rənglərinə uyğun olmalıdır. Əgər kəskin seçilirsə, bu mütləq ayağı kəsəcək. Və yenə də, hətta boyu uzun olan xanımlar belə geyimdə bəzi nüanslar diqqət eləməsələr, boyunu qısa göstərə bilər, uyğunsuz göstərə bilər. Geyinəndə bədəni mütləq, mütəxəssislər də bunu hər zaman deyirlər, dizaynerlər, modelyerlər ki, mütləq bədəni tanımaq lazımdır geyinən zaman. Əgər bədəni tanıyırsansa, harada nə giysən, sənə qüsur yaradır. Bax, bunu bildiyin zaman mükəmmələ yaxın geyinə bilirsən. Görməyə bacarmaq lazımdır, diqqətli olmaq lazımdır, araşdırmaq lazımdır ən əsası. Və bir məsələ var, məsələn, ətəklər geyinəndə də buna fikir verməyə lazım. Məsələn, platya geyinirsə, don, əlbisə geyinirsə, o zaman daha dar olan əlbisələr seçilməlidir. Ondan sonra bildiyim var. Kəmərlərə müraciət edirlərsə, kəmər qalın yox, biraz nazik olmalıdır. Daha nazik olmalıdır və köynə şalvarın içərisində və yaxud da yubkanın içərisində keçirməlidir. Çünki üstdən buraxdığı zaman daha qısa görsənir boyu. Bildiyim mənim bu qədərdir. Mənim də bildiyim bu qədərdir. Amma yəqin ki, Aytən daha çox bilir. Ona görə də dəbdə bizə elə bu haqda danışır. Gəlin, birlikdə baxaq. Qısa boylu xanımlar tövsiyələrimizə əməl etsələr, gözəl görüntüləri ilə heç də hündür boylu xanımlardan az cazibədar görsənməyəcəklər. Sadə və ya kiçik bəzəkli köynələri geyinməlisiniz. Məsələn, qara rəngli sadə köynə sizi həm zərif, həm də daha uzun göstərəcək. Qısa boylu qadınlar zolaqlı köynələr alarkən zolaqların yuxarıdan aşağı olmasına diqqət etməlidirlər. Bu halda daha uzun görünə bilərsiniz. Dar və qısa boylu şalvarlara üstünlük verməlisiniz. Nə qədər məntiqsiz görünsə də, yüksək belli və dar şalvar sizi uzun göstərəcək. Bol şalvarlar topuqlarınızın görünməsinə səbəb olur. Qısa və dar şalvarlar ilə uyğunluğu yaxalaya bilərsiniz. Zərif görüntü üçün ətək və don ölçüləri vacibdir. Ətəyinizin üstünə geyinəcəyiniz boş və uzun köynə ayaqlarınızı qısa göstərəcək. Buna görə də geyindiyiniz köynəyin ətəyin içinə salın. Qısa köynəklərdən də istifadə edə bilərsiniz. Don seçərkən dar olmasına diqqət edin. Uzun burun ayaqqabılara üstünlük verməlisiniz. Boyunuzu uzun göstərməyə olduqca kömək edəcək. Dəri rənginizə yaxın olmayan biləkdən bağlanan ayaqqabılar boyunuzu qısa göstərəcək. Qış aylarında qat-qat geyinmək sizə görə deyil. Uzun paltolar sayəsində hündürdaban geyinmədən uzun görünə bilərsiniz. Bədəninizə uyğun, kiçik ciblərə sahib uzun palto sizin üçün əla seçimdir. Keçid alırıq dizayn rubrikasına. Dizaynı bizə Aliya təqdim eləyir hər dəfə. Elə biz də yeni üslublar öyrənirik Aliya vasitəsilə. Bu dəfə Aliya bizə memarlıqda, dizaynda yeniliyi simvolizə edən bir üslubdan danışacaq. Bu da modern üslubdur ki, 19-cu əsrin sonlarında, 20-ci əsrin əvvəllərində Avropada meydana gəlibdir. Mənim ən çox sevdiyim üslublardan biri də əslində sakitçilik və sanki yüksək zövqü təmsil eləyir mənim fikrimcə.
mənimsə rənglər daha çox təbiət rənglərinə uyğun seçilir. Aha, məhz dizaynda yeniliyə önəm verilir modern üslubda və yenilik də əslində zövqlü olmaq deməkdir deyə düşünürəm. Mən fikir verirəm, bəlkə də biraz mövzudan kənara çıxacağam tərənim. İnsanlar nə qədər çox yeniliklər, modern üsluplar filan bunları sevsələr də, yenə də keçmiş o üslubları da elə bir darıxırlar və bunları daha çox sevirlər. Bu yaxınlarda bir restorana getmişdik dostlarımızdan və orada köhnə vaxtların, keçmiş vaxtların qabları, onun stulları, filan var idi və onlara baxın, hər kəs ora gəlir restorana, hər kəs orada yemək yiyir, köhnə üslubla, köhnə dizaynda ora dizayn olunub. Çox maraqlıdır, əslində təzad təşkil edir. İnsanlar həm modern üslubu sevirlər, həm də keçmiş üslublar üçün darıxırlar. Səncə nəyə görədir bu? Keçmiş bəlkə də hər zaman dəyərlidir, ona görə ola bilər, düşünürəm. Rahat olmasa da dəyərlidir. Rahat olmasa da dəyərlidir, amma bir müddət sonra. Düşün ki, onlar bir dəfə zövq almaq üçün o restorana gediblər, amma həmin dizaynda olan evdə yaşamaq istəyərlərmi? Bu zaman təbii ki, yorularlar deyə düşünürəm. Məhz elə belə insanlar da modern üsluba üst tutsunlar deyirik. Nə etmək lazımdır? Təbii ki, dizayn izləmək lazımdır. Modern üslub müasir funksionallığa, sadəliyə gedən yolda ilk addım oldu. Üslub texniki irəliləmənin təcəssümü idi. Rəssamlar tərəfindən hamar, elastik, əyilmiş xətlərdən istifadə olunurdu. İlk dəfə öz dizayner konsepsiyalarında bu üslubun elementlərindən istifadə edən Belçikalı memar Viktor Orta idi. Onun arxitektura işlərində xüsusi halda metal, şüşə, həmçinin qeyri-standart formalar və xətlər tətbiq olunurdu. Bu üslubun yüksəlişi təxminən 1898-ci ildə başlandı, amma 1914-cü ildə Birinci Dünya Müharibəsinin başlanğıcı ilə bitdi. Modern üsluba Cah-Calalın əksi, barokkonun və ampirin qəlizlikləri, qızıl suyunun, böyük bəzəklərin, qeyri-standart, parlaq fakturaların və spesifik dekorun bolluğu aiddir. Çox azad, amma lazımı dərəcədə yığcam olan bu üslub sizin mənzilinizdə zərif və funksional sahəni yaratmağa imkan verəcək. Həmçinin, modern üslub sahibin parlaq şəxsiyyətini çox gözəl vurğuluyor. Peşəkar dizaynerlər modern üslubu klasik və müasir modern üslub adı ilə ilk növə ayırırlar. Bugün klasik moderni bir qayda olaraq arxitektura formaları ilə bağlayırlar. Ancaq interyerin dizaynı üçün onun müasir variantı tətbiq edilir. Qeyd edək ki, bu üslub olduqca şərti xarakter daşıyır, çünki hər üslubun xüsusiyyətlərini önəmli ölçüdə özündə cəmləşdirir. Dizaynerlər onun müasir interpretasiyasında xüsusilə şərq motivlərindən istifadə edirlər. Hal-hazırda modern üslub öz yeni yaranışını yaşayır. Üslub qeyri-adi formalar, müasir materiallar ilə mənzillərin və şəhərkənarı evlərin işləməsi üçün əla seçimdir. Həmçinin modern üsluba sahəni boş, açıq, maksimal geniş, sahəni doldurulmaması şərti ilə müxtəlif materiallardan istifadə etməsi aiddir. Bu üslubun rəng palitrası kifayət qədər müxtəlifdir. Yasəmən çalarları, qızılı, sönük yaşıl rənglər, açıq boz zadəgan çalarlar ola bilər. Hər şey material seçimindən və yerin xüsusiyyətlərindən asılıdır. Ən əsası, rənglər çox parlaq olmamalıdır. Əsas məqsəd içəridə rahatlığı yaratmaqdır. İnteryerdə modern üslub zərif uyğunluq, sadəlik və yüngüllükdür. Bu, təxəyyülün çərçivəyə salınmış zərif nasirliyidir. Ən əsası isə bu sizin evinizdə rahat atmosferdir. Bax belə əziz dostlar, gəldik çatdıq verilişimizin sonuna. Mən düşünürəm ki, bugünkü verilişdən də razı qaldınız. Mən çox razı qaldım və Tərənə sənə təşəkkür edirəm. Çox yaxşı bir həm söhbətdən. Təşəkkür edirəm mənə
yardımcı olduğun için. Və Aytənin qulağından uzaq. Yəni artıq plan qururam ki, Aytənin torbasını tikim. Təbii ki, bir zarafatdır. Aytənə buradan şəfalar arzu edirəm. Tezliklə postuna qayıt Aytən demək istəyirəm. Və dostlar, bugünkü bu maraqlı verilişi qaçırmışsınızsa, YouTube kanalımızdan təkrarları izləyə bilərsiniz. Əvvəlki verilişlərimizi izləyə bilərsiniz və eyni zamanda Facebook və Instagramdan bizi izləmək şansınız var. Bax, orada mövzular barədə məlumat ala bilərsiniz, videoları izləyə bilərsiniz və bizə yaza bilərsiniz. Mütləq aşağıda gördüyünüz ünvanlara yazın və izləyin. Bəli, bugünkü geyimimə görə də elə hər zaman olduğu kimi Bahar Butikə təşəkkür edirəm. Hər dəfə bizi fərqli, dəbli, zövqlü geyimlərlə təmin edirsiniz də belə geyimlər əldə eləmək istəyirsinizsə, elə günü bugün Bahar Butikə üz tutun deyirəm, ünvanı ekranınızda görürsünüz, özünüzə yaxşı baxın, növbəti beni izləməyi unutmayın. Sağ olun.